Саназаев, телеканал CBC. По поводу судейства, я хотел бы узнать ваше мнение, как вы оцениваете само судейство. Был, ну, с поля мы видели, что у вас был диалог с судьей. Если есть какие-то претензии, это могло, на ваш взгляд, повлиять на игру, на результат точнее? И, ну, со стороны может показаться, что после 70... Yəni həmişə bildirmişəm ki, hakimlər haqqında bir qədər, yəni bəzi qərarlar vermək istəmirəm, fikir bildirmək istəmirəm. Amma hər bir halda bəzən bizim kimi komandalara belə deyək, yəni daha kiçik baxırlar və istəməzdim ki, belə hallar olsun. Və çox epizodlar var idi ki, bəzən simpatiya deyərdim ki, elə Sevilliyə tərəf idi, hansı ki və düzdür. Təkcə, yəni, penalti epizoduna görə demirəm, ümumiyyətcə, yəni, elə epizodlar var idi ki, məncə daha adil olmalı idi hakim. Amma hər bir halda, yəni, təkcə bizə yox, ümumiyyətcə, bəzən belə kiçik komandalara, bəzən hakimlər biraz bizi, yəni, kiçik görürlər, digər komandalara qarşı daha simpatiyaları çox olur. Amma hər bir halda, yəni, hakimin qərarı ilə biz razılaşmalıyıq, amma məncə, daha adil olsalar, daha düzgün olar. Bu bir. İkinci, yəni, mən dünən də qeyd eləmişdim ki, ola bilər ki, biz ilk hissə ilə ikinci hissədə biraz fərqli oyun üslubu olsun və belə düşünürəm ki, heç də pis alınmırdı, amma hər bir halda 90 dəqiqə o tempi yəni sona kimi çatdırmaq çətindir. Düşünürəm ki, yəni, ən azından böyük təcrübə oldu futbolçularımız üçün. Bəli, mən görməmişəm, amma yəni biraz maraqlandıq. Penalti daha çox oxşuyurdu, nəinki. Mənim iş bu Uğran Bayandil 18 yaşı var. Sadəcə mənim axı, yəni futbolu qrupu bu seçkilərdən kənara qoyaq. Bir qədər daha qalaq düşünsək. Niyə bizdə Bayandillər yox? Niyə seçim? Siz necə düşünürsünüz? Bizdə belə deyək, yəni biz kiçik futbol ölkəsiyik, təkcə futbolçu belə deyək, yəni yetişməmək problemi deyil, futbolçu daha çox yetişmək üçün bizim təcrübəmiz daha çox olmalıdır, ümumiyyətcə futbolun, yəni Azərbaycan futbolunun yəni təcrübəsi daha çox olmalıdır və yəni bugün biz La Liqa ilə yəni Azərbaycan çempionatını əlbəttə ki bir eləyə bilmərik, hansı ki buranın ümumiyyətcə İspaniya futbolunun strukturu neçə illər bundan əvvəl daha da qurulub, amma bizdə hələ əfslər olsun ki, yəni müstəqillik dövründən sonra çox az, belə deyək, yəni təcrübə illərimiz olub. Amma hər bir halda, yəni düşünürəm ki, bu cür oyunçuları biz gələcəkdə gözləməliyik və çalışmalıyıq ki, belə oyunçuları yetişdirməyə. Amma əfsar olsun ki, yəni hələ ki, çalışma cəhətlərimiz çoxdur. Qurban əmin, biraz bəlkə də mücərrət sual olacaq. Amma istəyərim bu suala cavab verəsiniz. Oyunda iki top geri olduq. Futbolda neçə baş, neçə ayaq, neçə top geriyik İspanlardan? Baş, ayaq eynidir, amma futbol çox geridəyik. Yəni, belə əfslər olsun ki, əvvəl də mən gündüzün sualının sonunda cavabını da bildirdim. Və bu komanda bugün La Liqada ikinci, üçüncü yerləri bölüşdürür, hansı ki birinci yer üçün mübarizə aparır. Yəni, bizim üçün belə deyək, yəni bu çempionatla yan-yana durmaq çətindir. Amma biz bəlkə də bir addım, iki addım daha irəli gedə bilərik. Amma əfsələ olsun, hələ ki tezdir. Təşəkkür. Sualınız var?
Последний, буквально последний вопрос. Когда команда... Когда команда приобретала Беговича, это было связано с Евролигой, о том, что вот он придет, он поможет. Сейчас ситуация с Евролигой такая, что, ну, скорее всего, АПЛ выходит со второго места, если я математически так выходит. Команда расстается с Беговичем или он остается? Как вы думаете, вот как тренер, ваше желание? Спасибо. Yani bilirsiniz, dekabr kimidir Begoviç'in yani müqaviləsi. Ama istərdik ki, komanda qalsın. Yani bizdən asılı olmayan hansı ki nüanslar var. Hər bir halda biz bu ilin sonunu gözləməliyik. Yani çempionatın sonunu gözləməliyik. Bundan sonra belki hər hansı bir danışıqlara gedəcəyik. Ama yani biz təkcə Avroliqa üçün yox. Yani biz... Yəni, ilin əvvəlindən, yəni, qapçı axtarışındaydıq ki, üçüncü bir qapçımız da olsun. Amma dediyim kimi, yəni, dekabrı gözləməliyik ki, qəti qərar verməyə. İndiyə dək düşdüyümüz qruplar arasında, yəqin ki, razılaşarsız ən rahat qrup idi və ümidlər çox idi bu dəfə. Çıxacaq, ancaq yenə də alınmadı. Qurban Qurbanov harada səhv etdi? Bəzən bizim, belə deyək, qrupdan çıxmaz şansımız olub və bəlkə yadımızdadır, yəni ümumi yəni, oyuna baxsaq, hansı ki biz Interə son oyunda yadımızdadırsa son dəqiqədə vurduğumuz qol, yəni təmiz qol vurmuşduq, sayılmamışdı və həmin oyunda qalib gəlsəydik, biz qrupdan çıxmışdıq. Amma yəni səhv dedikdə, yəni məşqçi həmişə səhv eləyə bilər. Biz kollektivik, bütün fikirlərimizi bir yerə topluyuruq, bir yerə cəmləyirik. Amma hər bir halda, belə deyək, yəni bugünə kimi bizim yəni adicə APOEL-lə oyunumuzu götürək, yəni heç bir oyunda biz onlardan zəif oyun göstərməmişik. Yəni ümumi qol epizodlarına baxsaq, bəli istifadə edə bilməmişik, bəli yəni yəni şansımız olub qalib gəlməyə bundan istifadə edə bilməmişik, amma hər bir halda ümumi oyunları götürsək, yəni ümumi qol epizodlarını götürsək, bəlkə də bizim bütün komandalara qarşı ən çox qol epizodları yaradan oyunlarımız oldu həmin oyunlara polə qarşı. Amma qaldı ki, səhv etmişəm, etməmişəm, yəni bunu mən yəni açıqlamağım biraz düzgün olmaz. Biz bütün ümumi oyunlarımızı kollektiv içərisində yəni diskussiya aparırıq, hansı ki analiz edirik. Amma hər bir halda yəni bizim yaxşı klubumuz var. Yəni Azərbaycanı neçə illərdir minimum heç olmasa qrupda təmsil edir. 6 ildir dalbadal və nə rəhbərlik həvəsdən düşür, nə biz həvəsdən düşürük. Əlbəttə ki, nə futbolçular həvəsdən düşür. Və beləcə yəni biz qarşıya baxmalıyıq və əlbəttə ki yəni hiss olunur ki bizim nə qədər biz bu oyunlara hazırlaşsaq da yəni biz ildən ilə daha çox təcrübə toplayıb daha bu oyunlara hazır olmalıyıq. Amma hər bir halda yəni çox komandalar var hansı ki qrupdan çıxa bilmirlər və dediyim kimi bəzən yəni ədalətsiz olur desəm düzgün çıxmaz, amma hər bir halda yəni həm ölkə olaraq, həm də Qarabağ olaraq düşünürəm ki daha da ciddi addımlar atmalıyıq. Təşəkkür edirəm. Sağ olun. Çıxdınız? Çıxdınız? Ha? İndi